İran İslam İnqilabı Keşçiləri Korpusunun quru qoşunlarının komandanı Məhəmməd Pakpur ölkənin şimal-qərbində İran-Ermənistan, habelə İran-Azərbaycan sərhədlərinə baş çəkib. Yeni Sabah Fars News istinadla xəbər verir ki, general konkret olaraq Aşura düşərgəsinin missiya bölgəsinə səfər edib. Pakpur sərhəd bölgələrində İKK əskərlərinin döyüş hazırlığı və onların müdafiə qabiliyyətini dəyərləndirib. Bu səfər zamanı Sepah quru qoşunlarının komandanı əskərlərə xitabən deyib, təhlükəsizlik müdafiəsi məsələsi soyuq, isti, bayram və qeyri-bayram günləri tanımır və biz ayıq sayıqlığın və hazırlığın zirvəsində olmalıyıq. Həmişə buna diqqət yetirin. Qeyd edək ki, bundan əvvəl general Pakpur İranın şimal-şərq sərhədlərində İKK quru qoşunlarının sərhədçiləri və əskərləri ilə görüş keçirib. Lakin Ermənistan-Azərbaycan sərhədində hazırki gərginlik şəraitində onun ölkəsinin şimal-qərb sərhədlərinə gəlişi bir mənalı yozulmur.